Biz dərman istehsal edirikmi? Azərbaycanda yerli dərman istehsalı, xüsusilə Pirallahı Sənaye Parkındakı layihələr illərdir böyük ümidlərlə gündəmə gəlir. Amma Azərbaycandakı istehsal layihələrinin bir çoxu həqiqi dərman kəşfi və ya xammal istehsalı deyil. Biz dərmanın xammalını xaricdən alırıq, onu sadəcə Azərbaycanda həb formasına salıb qutulara yerləşdiririk. Xammal dollarla və ya avro ilə alındığı üçün dərmanın maya dəyəri yenə də xarici valyutadan asılı vəziyyətdə qalır. Yəni yerli zavod yenə də qiymətləri aşağı sala bilmir. Çünki onun özü də xarici valyutadan asılı vəziyyətdədir. Deyə bilərik ki, qablaşdırma hələ istehsal demək deyil. Əlbəttə, miqyas iqtisadiyyatı problemi də qiymətlərdə rol oynayır. Azərbaycan çox kiçik bazardır. Dərman istehsalı o zaman ucuz ola bilər ki, sən milyonlarla və ya milyardlarla dərman istehsal edib onu dünyaya satırsan. Yerli zavod sadəcə Azərbaycan üçün istehsal edirsə, onun bir qutuya düşən sabit xərci əlbəttə yüksək olur. Hətta bəzən yerli zavodda istehsal olunan dərman Türkiyədən gətirilən dərmandan daha baha başa gələ bilir. İqtisadiyyatın bu qanunu yerli istehsalın belini bükür. Digər məsələ, inhisarçı idxalçılar yerli istehsalı dəstəkləmirlər. Əvvəlki videolarda danışdığımız kimi idxalçı nəhənglər həm də aptek şəbəkələrinin sahibidirlər. İdxalçı üçün xaricdən hazır mal gətirib üzərinə marja qoyub satmaq, zavod inşa edib orada dərman istehsal edib satmaqdan daha asandır və daha az risklidir. Yəni düşünürəm ki, həmin bu idxalçı nəhənglər yerli istehsala rəqib kimi baxırlar. Bəs soruşsanız ki, bizdə dərman kəşf etmək niyə mümkün deyil? Bu Ar-Ge reallığı ilə bağlıdır. Ar-Ge Türkiyədə araşdırma gelişdirmə deyirlər. Bir dərman sıfırdan kəşf eləmək üçün 10-15 il ən az vaxt lazımdır və bu 2-3 milyard dollarlıq investisiya deməkdir və bütün bu sınaqların 90%-dən çoxu klinik sınaqlarda demək olar ki, uğursuz olur. Dünyada bunu yalnız Pfizer, Roche, Novartis kimi dərman nəhəngləri və ya da Amerika, Almanya, Yaponiya kimi elmi bazası olan ölkələr edir. Azərbaycanın indiki vəziyyətdə dərman kəşf eləmək ambisiyası real deyil. Bəs bu zavodlar nəyə lazımdır? Bunlar daha çox strateji hədəflər üçün hesablanmış işlərdir. Hətta sadəcə qablaşdırma və həb formasına salmaq olsa belə, bu zavodların bir neçə kritik funksiyası var. Maya dəyərini az da olsa aşağı salmaq, logistika və daşınma xərclərini azaldır. Çünki dərman sadəcə xamal formasında gəlir və bizdə qablaşdırılır. Müharibə, pandemiya və bu şəraitdə logistik böhran zamanı xarici zavodlar bizə dərman verməyə bilər və əgər bizim zavodlarımızda xammal varsa, biz öz istehsalımızı eləyə bilərik. Biraz da milli təhlükəsizlik məsələsidir. Bugün sadə qablaşdırma ilə başlayan zavodlar əgər işi batırmasalar 10-15 il sonra daha mürəkkəb biosimilar dərmanların istehsalına başlaya bilərlər. Siz də bu mövzuda öz şərhlərinizi yaza, videonu bəyənib və paylaşa bilərsiniz. Təşəkkür edirəm.